Məhəbbət iksiri 3-cü bölmə 1-ci fəsil Ruhun saflaşdırılması. Ruhu saflaşdırmanın yolları. Cənab Şeyxin nəfəsi çox təsirli idi və istedadlı ruhların tərbiyə olunmasında yüksək quruculuq qabiliyyətinə malik idi. Onun şagirdlərindən biri belə deyir: Bir gün mən və Şeyx mərhum Ayətullah Məhəmmədəli Şahabadi ilə birlikdə tədris meydanına gelirdik. Şeyx Ayətullah Şahabadini çox sevirdi. Bir nəfər bizə yaxınlaşıb mərhum Şahabadidən soruşdu: Siz düz deyirsiniz, yoxsa bu ağa? Şeyxə işarə elədi. Ayətullah Şahabadi buyurdu: Nəyi düz deyir? Siz nə istəyirsiniz? O şəxs dedi: Sizlərdən hansı biriniz düz deyirsiniz? Ayətullah Şahabadi buyurdu: Mən dərs deyir və tələbələri öyrədirəm. O isə insan hazırlayıb cəmiyyətə təhvil verir. Bu sözlər o böyük Rabbani və kamil insanın təvazökarlıq nümunəsi olunmasından əlavə, Cənab Şeyxin təlim-tərbiyə və insanın ruhunun saflaşdırılmasındakı qüdrət və kəlamının dərin təsirini də bəyan eləmişdi. 60 il yolu tərsinə getmişəm. Doktor Həmid Fərzam Cənab Şeyxin mənəvi cazibəsini və kəlamının təsirini belə bəyan eləyir. Tehran Universitetinin məşhur ustadlarından olan Cəlaləddin Humayi elm və maarifdə, xüsusilə fars ədəbiyyatında və İslamda irfani dövrümüzün məşhur şəxsiyyətlərindən idi. O, həm də mənim müəllimim idi. İlk dəfə 60 yaşında ikən şeyxlə görüşə bilmişdi. Mən 17 yaşımda olarkən Ustad Humayinin huzuruna getdim. O, həmin vaxtlarda Əbu Reyhan Biruninin kitabını, eləcə də İzuddin Məhmud Kəşaninin və eləcə də Məhəmməd Qəzalinin əsərləri ilə bağlı kitablarını çox dəqiq və incəliklə ilə yazmışdı. Onun Misbahül Hidayət kitabına yazdığı müfəssəl müqəddimə demək olar ki, nəzəri və əməli irfanın tam külliyatıdır. Bəli, 60 yaşlı bu böyük irfani şəxsiyyət mənim üstadım idi. Adətimizə görə bir gün Cənab Şeyxin huzuruna çatdıqda mənə buyurdu: Sənin ustadın Cənab Cəlaləddin Humayi mənim yanıma gəlmişdi. Ona bir neçə cümlə dedim. Dərindən təsirləndi. Həsrət və peşmançılıq əlaməti olaraq öz alnına bir şillə vurdu və öz-özünə dedi: Qəribədir, 60 il yolumu tərsinə getmişəm. Bəli, Cənab Şeyxin cazibəsi və kəlamının təsiri elə bir dərəcədə idi ki, Ustad Humayini kimi böyük irfani və elmi məqamda olan şəxsin həyatında əsaslı bir dönüşə səbəb olur. Allah ona rəhmət eləsin. Şeyx qızğın söhbətlə məşğul olduğu dua və razı-niyaz məclislərində buyururdu: Dostlar, mənim sizə dediyim bu sözlər irfanın axırıncı səviyyəsindədir. Doğrudan da belə idi. Şeyxin şagirdlərindən biri deyir: Şeyxin dərsləri misi qızıla çevirirdi. Buna əsasən Şeyxin insan quruculuğunun bəyanında ilkin məsələ onun dinləyicilərə təsirinin sirrini açmaq, bu ilahi şəxsiyyətin insan quruculuğu yolunda və insan təlim-tərbiyəsinin seçdiyi üslubu araşdırmaqdan ibarətdir. Əməl ilə təlim-tərbiyə. İslami rəvayətlər və hədislər baxımından əxlaq tərbiyəçilərinin, əxlaq ustadlarının təlim-tərbiyəsinin daha təsirli olmasının ilkin şərtlərindən biri də tərbiyəçi şəxsin özünün öz dediklərinə əməl eləməsindən ibarətdir. Əmirəl-Möminin əleyhissalam bu barədə buyurur: Hər kəs özünü cəmaata rəhbər seçsə, gərək başqalarını öyrətməkdən qabaq özünü təlimləndirsin və başqalarına sözlə təlim-tərbiyə verməkdən əvvəl onları öz rəftarı ilə tərbiyələndirməlidir. Şeyxin nəfəsinin təsirinin və onun təlim-tərbiyəsindəki qüdrətinin əsl sirri Əmirəl-Möminin əleyhissalamın bu tövsiyələrini əməl eləmək, cəmaatı Allah yolunda sözlə deyil, ilk növbədə əməllə dəvət eləməsi idi. Şeyx başqalarını tövhidə dəvət elədiyi zamanda özü, ərbabun, mütəfərriqunu, pərakəndə vəziyyətdə olan rəbləri, onların da başında öz nəfs bütünü sındırmışdı. Başqalarının bütün işlərdə ixlas və sədaqətə dəvət elədiyi zaman özünün bütün hərəkətləri, bütün əməlləri yalnız Allah üçün idi. Əgər bir anlığa Allahdan qafil olurdusa, yenə də haqqın mərhəməti onun dadına yetişirdi. O özü bu barədə belə buyurur: Allahdan başqası xatirinə vurduğum hər bir iynə əlimə batırdı. Şeyx başqalarını Allaha məhəbbət bəsləməyi dəvət elədiyi zaman özü pərvanə kimi Allahın eşq şöləsi ətrafında yanırdı. Başqalarını ehsana, fədakarlığa, xalqa xidmət eləməyə dəvət elədiyi zaman özü bu işlərdə hamıdan öndə gedirdi. Dünyanı qoca qarı kimi təbir elədiyi və başqalarını da ona qarşı məhəbbət göstərməkdən ciddi şəkildə çəkindirdiyi halda onun zahid sayağı olan sadə həyatı
dünya malına rəğbətsiz olduğunu göstərirdi. O başqalarının həvai nəfslə Allah yolunda mübarizəyə dəvət elədiyi zaman özü bu cəbhənin ön xəttlərində dayanmış və Həzrət Yusif kimi çox çətin imtahanlardan başı-uca sıxmışdı. Tərbiyə metodları. Cənab Şeyxin şagirdlərinə verdiyi təlim-tərbiyə üsullarını iki yerə bölmək olar. Ümumi məclislərindəki təlim-tərbiyə üsulları və xüsusi rəftar və tərbiyə üsulu. 1. Ümumi məclislər. Şeyxin ümumi iclasları adətən onun öz evində təşkil olunurdu. Həmçinin əksər bayram günlərində, məsumların şəhadət və təvəllüd günlərində, Məhərrəm və Səfər aylarında, eləcə də mübarək Ramazan ayında hər gecə öz evində moizə təşkil eləyirdi. Bəzi hallarda bu yığınacaqlar növbə ilə dostlarının evində təşkil olunurdu və 2 il müddətində davam eləyirdi. Həftəlik yığınacaqlar adətən cümə axşamları olurdu. Məğrib və İşa namazları Cənab Şeyxin imaməti ilə qılınırdı və o namazdan sonra çıxışın əvvəlində mərhum Feyz Kəşaninin istiğfarla əlaqədar olan şeirlərindən bir neçə bənd oxuyardı. Cənab Şeyx öz övladlarına belə tövsiyə eləyirdi: "Yadınızda olsun, həmişə rozələrin axır günlərinə gedin, çünki Həzrət Zəhra əleyhissalam orada iştirak eləyir." Şeyxin şagirdlərindən biri belə deyir: "Bu beytləri elə halda oxuyurdu ki, ağlamağımızın qarşısını ala bilmirdi." Bundan sonra İmam Zeynəlabidin əleyhissalama mənsub edilən 15 münacatdan birini vəsf olunmaz halda oxuyurdu. Başqa biri belə deyir: Şeyxin dua mərasimlərində heç kəs onun kimi göz yaşı axıtmırdı. Doğrudan da onun göz yaşları insanın qəlbini riqqətə gətirirdi. Dua mərasimi sona yetdikdən, çay paylandıqdan sonra çıxışında moizə, nəsihət eləməyə başlayardı. Cənab Şeyxin bəyanı çox gözəl idi. Danışarkən çalışırdı ki, özünün Qur'an və İslam hədislərindən çıxardığı, eləcə də yəqinə yetişdiyi həqiqətləri başqalarına çatdırsın. Onun məclislərində iştirak eləyənlərə dostlar deyə xitab eləyirdi. Onun sözünün əsl məhvəri təvhid, ixlas, Allaha məhəbbət, həmişə özünü Allahın huzurunda hiss eləmək, Allahla ünsiyyətdə olmaq, insanlara xidmət, Əhl-Beyt əleyhissalama təvəssül eləmək, 12-ci imamın zuhurunun intizarını çəkmək, dünyaya məhəbbətdən və xudbinlikdən uzaq olmaq, həvai nəfsə itaət eləməkdən çəkinmək və s. bunların hamısı gələcək fəsillərdə qeyd olunacaqdır. Cənab Doktor Səbaiti özünün Cənab Şeyxlə necə tanış olması, eləcə də onun məclisləri barədə deyir. Orta məktəbin axır illərində mərhum Doktor Əbdüləli Quyanın vasitəsilə Şeyxlə tanış oldum və təqribən 10 il müddətində onun moizə məclislərində iştirak elədim. Onun məclisləri çox müxtəsər bir yığıncaq idi və çox az və xüsusi şəxslərin vasitəsilə təşkil olunurdu. Ümumi yönə malik deyildi. Hər vaxt onun məclislərində çox adam iştirak eləsəydi və məclisə məhrəm olmayan şəxslər gəlsəydi, moizəsini müvəqqəti olaraq dayandırardı. Yəni o heç vaxt özünə çoxlu mürid toplamaq fikrində deyildi. Onun moizə və nəsihət məclislərində bir qədər söhbət olunur, moizə və nəsihət edilir və bir dua oxunurdu. Söhbətlər də əksər hallarda bir-birinin təkrarı idi. Lakin məclisə mənəvi bir fəza hakim olunduğundan insan o söhbətlərin oxşarını və təkrarını nə qədər eşitsəydi, yenə də yorulmazdı. Bu sanki Qur'ana oxşuyurdu. İnsan nə qədər tilavət eləsə də, yenə də təravətli və ürək oxşayandı. Onun söhbətləri də belə idi. Onun təşkil elədiyi məclislər o qədər mənəvi yönə malik idi ki, heç kəs maddi və dünyavi söhbətlər eləməyə cürət eləmirdi. Əgər bəzi hallarda bir kəs maddiyyatdan söhbət eləsəydi, ətrafdakılar o söhbətdən narahat olurdular. Cənab Şeyxin söhbətləri Allah dərgahına yaxınlıq, Allaha məhəbbət və Allaha doğru seyr ətrafında cərəyan eləyirdi. O Allah dərgahına yaxınlaşmağı 2 cümlədə xülasələndirirdi və deyirdi: elə indidən ustadı dəyişmək lazımdır. Yəni indiyənə qədər elədiyin hər bir işi özün üçün eləmisən. Bundan sonra görəcəyin işlərin hər biri Allah xatirinə olsun və bu Allah dərgahına yetişməyin ən yaxın yoludur. İnsanın bütün xudbinlikləri özünü pərəstişdən irəli gəlir. Nə qədər ki Allaha pərəstiş eləməyibsən, bir yerə çatmayacaqsan. İşlərini Allah üçün yerinə yetirməlisən, özdə məhəbbətlə. Yəni onu sevməlisən və əməllərini onun dostluğu xatirinə yerinə yetirməlisən. Allaha məhəbbət bəsləmək və əməlləri Allah xatirinə yerinə yetirmək bəşərin bütün mənəvi tərəqqilərinin sirridir. Bu da nəfsin istəkləri ilə müxalifət sayəsində əldə oluna bilər.
Buna əsasən bəşəriyyətin bütün mənəvi tərəqqilərinin nəfsani istəklərə müxalifətdə axtarmaq lazımdır. Nə qədər ki, nəfslə güləşməmisən və onun arxasını yerə vurmamısan, tərəqqiyə nail olmayacaqsan. Yenə də buyururdu, sənin dəyər və qiymətin istəyinin qədərincədir. Əgər Allahı istəsən, sənin istəyin sonsuz və mütləq olar və əgər dünyanı istəsən, sənin dünyan və qiymətin istədiyin şeylər qədərdir. Heç vaxt demə ki, ürəyin bunu istəyir, onu istəyir. Bax gör Allah nəyi istəyir. Əgər qonaqlıq verirsənsə, bax gör Allahın istədiyi şəxsləri dəvət edirsən, yoxsa ürəyin istədiyi adamları. Nə qədər ki, ürəyin istədiklərinin ardınca düşmüsən, heç bir yerə çatmayacaqsan. Qəlb Allahın evidir. Orada Allahdan başqasına yer vermə. Öz qəlbində hökumət eləmək üçün yalnız Allaha yer verməlisən, başqasına yox. Həzrət Əli əleyhissalamdan soruşdular ki, bu məqama necə nail olmusan? Buyurdu, qəlbimin darvazasının qapısında oturdum və Allahdan başqasına yol vermədim. Onun bu çıxışlarından sonra məclisdə iştirak eləyənlərə yüngülvari xidmət olunur, say verildikdən sonra münacat oxunurdu. Onun münacatları da çox eşitməli, keçirdiyi ruhi vəziyyətlər isə doğrudan da görünməli idi. Duanı çox sadə şəkildə oxuyur, rəsmi şəkildə bəyan eləmirdi. Əksinə, o öz məhbubu ilə vüsala çatan bir şəxs kimi danışırdı. Münacatlarda Allaha o qədər qovuşurdu ki, sanki ana öz itirmiş övladını axtarırdı. Ürəkdən ağlayır və öz sevimli Rəbbi ilə söhbət eləyirdi. Bəzi vaxtlar hiss olunurdu ki, dua əsnasında bəzi mükaşifələr görür. Belə ki, onun əsər əlamətləri söhbətlərində və onun ruhi halətlərində aşkar olunurdu. Dostları onun istədiyi kimi irəli getmədiyindən o çox qəmgin olurdu. İstəyirdi ki, dostlarının gözü tez bir zamanda açılsın, mələkləri, imamları görə bilsinlər. Ziyarətə gedən bir şəxsdən soruşdular, o mübarək vücudu görmüsənmi? Əlbəttə, bəziləri bu işə müvəffəq olur və çox yüksək mənəvi məqamlara çatır. Bəzən mükaşifə vəziyyətinə düşürdülər. Qalanları da yıxıla dura onun ardınca hərəkət edirdilər. Ümumiyyətlə, onun münacatları insana dərin təsir bağışlayır, başqalarını da həyəcanlı vəziyyətə salırdı. Duaların mənalarını çox yaxşı bilirdi. Duanın cümlələrində dayanır, bəzən təkrar eləyir və bəzən də izah eləyirdi. Yəstəşiru xəmsətə əşərə dualarını çox yaxşı oxuyardı. O inanırdı ki, yəstəşiru duası məhbubla eşq əsasında olan deyişmədir. Məhərrəm mövsümündə çox az söhbət eləyir, əksinə Təqdis kitabından Əhl-i-Beyt əleyhissalamın başına gələn müsibətlərdən bir neçə səhifə oxuyub ağlayır və sonra münacata başlayardı. Allaha itaət və nəfsin istəkləri ilə müxalifətə təkid. Şeyx inanırdı ki, yaradılışın hikməti insanın Allahın yer üzündəki nümayəndəlik məqamına və xilafətə çatmasıdır. İnsan bu məqama çatsa, Allahın gördüyü işləri görə bilər. Ona çatmağın yolu da Allaha itaət eləmək və nəfsani istəklərlə müxalifətdən ibarətdir. O bu barədə buyururdu, hədis-i qudsidə buyurulur, ey Adəm övladı, hər şeyi sənin üçün, səni isə özüm üçün yaratmışam. Yenə buyurur, ey mənim bəndəm, mənə itaət elə ki, səni də özüm kimi, yaxud öz məsəlimdə qərar verim. Bu hədislərə uyğun olaraq, ey dostlarımız, siz Allahın yer üzündəki xəlifəsisiniz. Öz qədir qiymətinizi bilin və həvai nəfsə, nəfsani istəklərə tabi olmayın. Allaha itaət eləyin. Bu halda elə məqama çatarsınız ki, Allah görən işləri görə bilərsiniz. Allah bütün aləmi sizin üçün, sizi isə özü üçün yaratmışdır. Baxın, görün, sizə necə böyük bir məqam əta etmişdir. Nəql olunmuşdur ki, şeyx belə buyurub, məna əhlindən və alimlərin bəzilərindən soruşdum ki, Allah insanı nə üçün xəlq eləyib? Qanedici cavab eşitmədim. Nəhayət Ayətullah Məhəmməd Əli Şəhabadidən soruşdum və o belə buyurdu, Allah Teala insanı öz nümayəndəlik məqamına yetirmək üçün yaratmışdır. Şeyx inanırdı ki, insan ilahi xilafət məqamına çatmayınca adam sayılmır. Bu barədə buyururdu, qaşıq yemək üçün, fincan çay içmək üçündür. İnsan da yalnız adam olmaq üçün yaradılmışdır. O təkrar buyurardı, Allah mənə mərhəmət eləyib, siz də Allah bəyənən işlər görün, sizə də əta eləyər. Cənab Bənna,
Cənab dərzi, siz qoyduğunuz bu kərpicləri, tikdiyiniz bu tikişləri Allah eşqi ilə eləyin. Allaha diqqət yetirin. Demə ki, geydiyim bu paltarı 100 tümənə almışam. De ki, bunu Allah mənə vermişdir. Özünü yox, Allahı tanıtdıranlardan ol. Batini halətlərin ayırd edilməsi. Şeyx batini hiss və duyğularla məclisdə iştirak eləyənlərin daxili vəziyyətlərini ayırd eləyirdi. Lakin heç vaxt bir kəsin zəifliklərini, nöqsanlarını cəmaət arasında bəyan eləməzdi. O elə tərzdə bəyan eləyirdi ki, nəzərdə tutduğu şəxs onun məqsədini anlasın və özünü islah eləmək fikrinə düşsün. Bu barədə 2 nümunəni nəzərinizə çatdırırıq. Şeyxi imtahan eləmək. Məşhur xətiblərdən biri buyururdu, 1335-ci şəmsi ilində, yəni miladi təqvimlə 1956-cı ildə bir gün axşam çağı Tehran bazarında Şeyx Əbdülhüseyn məscidinin yaxınlığında yerləşən Hacı Şeyx Əbdülhüseyn mədrəsəsində idim. Mərhum Şeyx Rəcəbəlinin tələbələrindən olan Şeyx Əbdülkərəm Hamid mənim yanıma gəldi və öz ustadı Şeyx Rəcəbəli Xəyyatın gözəl əxlaqı, mənəvi məqamı, ixlas və mənəviyyatı barəsində danışdı. Axırda məndən istədi ki, cümə axşamı onun məclisinə gedək. Birlikdə yola düşüb şeyxin məclisinə daxil olduq. Şeyx üzü qibləyə oturmuşdu. Həzrət Əli əleyhissalamın münacatını oxuyurdu. Müridlərindən bir dəstəsi də onun arxasında birlikdə dua oxuyurdular. Mən məclisin axır tərəfində hamıdan arxada oturdum və öz-özümə dedim: Pərvərdigara, əgər o sənin dostlarındandırsa, bu il mənim Tehrandakı mənbərim yaxşı olsun və yaxşı qazanc əldə eləyim. Bu fikir mənim zehnimdən keçən kimi şeyx duanı kəsib ortada buyurdu: Mən deyirəm pullan kesin, amma o gəlib ki, məni pulla imtahan eləsin. Şeyx həmin duanı oxuduğu müddətdə bu cümlədən başqa farsça heç nə demədi və sonra duasını davam elətdirdi. Bir casusun hadisəsi. Tədricən dövlət başçıları və məşhur adamlar şeyxin məclislərində iştirak eləməyə başlamışdı. Şeyxin dediyi kimi onlar özlərinin dünyavi çətinliklərinin həlli üçün gəlir və burada öz çətinliklərini həll etmək istəyirdilər. Əlbəttə, onların arasında şeyxin moizələrindən öz səviyyəsində bəhrələnən şəxslər də var idi. Elə şəxslərin həmin məclislərə gəlməsi ilə əlaqədar şah rejiminin təhlükəsizlik orqanları şeyxin məclislərinə qarşı diqqətli olmağa başlamışdılar. Şahın üsul idarəsi Həsən Elbəyi adlı bir polkovnikə əmr eləmişdi ki, tanınmaz paltarda başqa bir neçə nəfərlə şeyxin məclisinə getsinlər və dövlət məqamlarının orada iştirak etməsinin səbəbini öyrənsinlər. Savakın məmurları o məclisə gəldikdə şeyx nəsihət və moizə eləyirdi. Söhbət əsnasında orada iştirak eləyənlərə buyurdu: Allaha diqqət yetirin. Allahdan başqa qəlbinizdə heç bir şeyə yol verməyin. Çünki qəlb güzgü kimidir. Əgər kiçik bir ləkə qəlbinizə düşsə, onu tez göstərir. Bəziləri casus kimi gəlir və başqa adlarla iştirak eləyirlər. Məsələn, onun adı Həsəndir və filan adla gəlib. Bu sözlər Savak məmurlarını, xüsusən də Həsən Elbəyini çox təəccübə gətirdi. Çünki o vaxta qədər heç kəs onun həqiqi adını bilmirdi. O şeyxin sözlərindən o qədər təsirləndi ki, sonralar öz vəzifəsindən istefa verdi. Əvvəlcə atanı razı sal. Cənab Şeyx müəyyən vaxtlarda bəzi şəxslərə onun məclislərində iştirak etmək icazəsi vermir və ya müəyyən şərtlər qoyurdu. 20 ilə qədər şeyxin huzurunda olmuş müridlərindən biri özü ilə şeyxin necə rabitə bərqərar eləməsi barəsində belə deyir: Əvvəlcə nə qədər çalışdımsa onun huzuruna getməyə icazə ala bilmədim. Nəhayət bir gün cami məscidində onunla görüşdüm. Salam verib hal-əhval tutduqdan sonra dedim: Nə üçün mənə məclisinizdə iştirak etməyə icazəsi vermirsiniz? Buyurdu: Əvvəlcə atanı özündən razı sal, sonra səninlə söhbət eləyərəm. Gecə evə getdim və atamın əl-ayağına düşdüm. Çox iltimasla israr elədim ki, məni bağışlasın. Atam bu işləri məndən gördükdə heyrətləndi və soruşdu: Nə olub? Dedim: Sənin heç bir işin olmasın. Mən başa düşməmişəm. Məni bağışla. Nəhayət atamı özümdən razı saldım. Sabahı şeyxin mənzilinə getdim. O məni görən kimi buyurdu: Bərəkallah, yaxşı gəlmisən. İndi mənim yanımda otura bilərsən. İkinci Dünya müharibəsi qutarandan vəfat elədiyi vaxta qədər onunla birgə oldum. 2. Xüsusi göstərişlər. Kamil tərbiyəçi və ustadın səciyyəvi xüsusiyyətlərindən biri də budur ki, Allah Teala dərgahına yaxınlaşmaq məqamında şagirdlərinə verdiyi göstərişlər bu yolun yolçularının müxtəlif mərhələlərindəki ehtiyaclarına tam uyğun olsun.
Bu kimi tədbirlər başqalarının iştirak elədiyi ümumi toplantılarla mümkün deyildir. Həkim nə qədər dərin ixtisaslı və təcrübəli olsa da, ona müraciət edən xəstələrin hamısına eyni nüsxə və eyni dərman yazaraq müalicə eləyə bilməz. Hər xəstənin müalicəsi üçün xüsusi dərmanlara ehtiyac var. Hətta ola bilsin ki, eyni xəstəliyə düçar olan iki şəxsə də müəyyən səbəblərə görə ayrı dərmanlar yazılsın. Ruhi xəstələrin də müalicəsi eyni ilə belədir. Əxlaq ustadı həqiqətdə insanların ruhunun təbibidir. O zaman əxlaqi xəstəlikləri müalicə eləyə bilər ki, əvvəla xəstəliklərin kökünün nə olduğunu bilsin. İkincisi, həmin xəstəliyin müalicəsi üçün münasib dərmanları da olsun. Bəşəriyyətin həqiqi ruhi təbibləri sayılan böyük ilahi peyğəmbərlər də ümumi halda bu xüsusiyyətlərdən istisna olunmurlar. Onlar bəşər cəmiyyətlərinin müxtəlif sahələrindəki ümumi ehtiyaclarını aid eləməkdən əlavə, həm də ümmətin ayrı-ayrı fərdlərinin hər birinin xüsusi ehtiyaclarından da tamamilə agahdılar. İmam Əli əleyhissalam Peyğəmbər Əkləmin salavatullahın bu xüsusiyyəti barədə belə buyurur. O bir təbib idi. Özünün tibbi elmi ilə gəzir və xəstələrin yanına gedirdi. Onun tibbi ləvazimatı və dərmanları hər bir cəhətdən hazır idi. Ehtiyac duyulan hallarda onlardan istifadə eləyir və mənəvi karlıq, körluq və lallığa düçar olan xəstələrin ruhlarına şəfa bağışlayırdı. O öz dərmanları ilə qəflət evlərini, heyrət məkanlarını axtarırdı. Peyğəmbərlərin həqiqi canişinləri və onların vəsiləri sayılan tərbiyəçi alimlər bu xüsusiyyətlərdən bəhrələnmişlər. Belə ki, İmam Əli əleyhissalam buyurur, elm həqiqi görüş əsnasında onlara üz gətirmiş və onlar yəqin ruhunu tapmışlardır. İmam əleyhissalam da belə buyurur, onlar Allaha and olsun ki, say baxımından ən azlar, lakin Allah yanında qədir qiymət baxımından ən əzəmətli şəxslərdir.